Lider magazinin ilk aparıcısı Türkan Heydarova aparıcılığa geri döndü. Bu dəfə o vaxtı kimi olmayacaq. Ulduzlarla adı yenilənən Baku City-də bir gün. Çox gözəldir Baku City. Külük vuranlarından. Könül Muxtarovanın xoş günündə yaşananlar. O mənim sevgimdir, o mənim hər şeyimdir. Qızım, bu dünyada xoşbəxt yaşa ay qızım. Xalq artisti Eyüb Yaqubovun solo konsertindən fərqli görüntülər. Mən Eyüb Yaqubovun solo konserti Yaşıl Teatrda, Lider magazində. Gənc müğənni Seyran Əliyevanın qaraladığı həmkarı. Müğənni kimi Orxan Babazadə deyəndə heç bir mahnı xatırlamıram. Lider magazini Baku City-nin sponsorluğu, İncir Suyun Təşkilatı dəstəyi ilə bu dəfə də qaçırmayın. Mən burdan ürək ağrısı ilə ayrılıram ki, bu uşaq burada qalır, inan mənə.